Şirvan şəhər şahmat məktəbində Novruz bayramına həsr olunmuş ümumşəhər turniri keçirilir. Yarışda Şirvan şəhərinin bütün məktəblərindən olan şagirdlər iştirak edir. Yarış İsveçrə sistemi üzrə 9 turdan ibarət olaraq keçiriləcəkdir. Yarışda ilk 3 yeri tutan şahmatçı həm oğlanlar arasında, həm də qızlar arasında müvafiq yaş qrupları üzrə 8, 10, 12, 14 yaş üzrə qaliblər mükafatlandırılacaqlar. Yarışda həmçinin 5-6 yaşlı şahmatçılar da iştirak edir. Məqsəd, gənc şahmatçıların təcrübə qazanması və gələcəkdə onların zona yarım finallarına göndərməkdir. Bu cür turnirlərin keçirilməsindən şagirdlərin valideynləri də razılıq edir. Şahmat zəka oyunudur və bu da bizim uşaqlarımızın gələcəkdə intellektual səviyyəsinin artmasına, eləcə də deməli arxivdən vaxtlarının daha səmərəli keçməsinə müsbət təsir göstərir. Və ona görə də sizə dərin təşəkkürümüzü bildiririk Sahibə müəllimə, Əhməd müəllimə, xüsusilə də Sahibə müəllimə dərin təşəkkürümü bildirirəm ki, o mən də bu günləri çox sevinirəm. Bizim də uşaq bu yarışda iştirak edir. Mən də bir valideyn kimi öz valideyn həmkarımın sözlərinə qoşularaq bu belə bir yarışı təşkil edən Əhməd müəllimə, Sahibə müəlliməyə böyük təşəkkürümü bildirirəm. Belə yarışlar dəfələrlə dönə-dönə olsun. Bizim uşaqlarımız da burada çox sevinclə iştirak edirlər. Qalibiyyət uğrunda yarış gedir. İntellektual səviyyəli belə yarışlar bundan sonra da mütəmadi olaraq təşkil olsun.